innəkə qadi ilə rəbbik kəddi hənfə mülaqi. Gedirsən Rəbbinə tərəf, özün xəbəri yoxdur. İstədin, istədin. İstədin, istəmədin. Ya cəlalı ilə görüşərsən, ya cəmalı ilə görüşərsən. Özün bilərsən. Seçim elə. Bizi üçün bu şərti qoymayıblar. Ya ged ona tərəf, ya getmə. Bizə deyiblər, gedirsən ona tərəf. Seçimi burada elə. Cəlalı ilə görüşmək istəyirsən, cəmalı ilə görüşmək istəyirsən. Seçim buradadır. Neyin ki, gedim, getməyim dedi. Zaten gedirsən. Təyin elə. Hara? Hara? İnsan, bax, bunları düşünməlidir, valla. Qurandan indi ayə deyim sizə. İki dənə dedim, axı sizə, bu qəlbin iki xüsusiyyəti var. Qafildir, mərkəzlənib bu dünyaya. Bu ayə nazil olub, o kəslərə ki, Peyğəmbər Əbazəri Salmanı özündən uzaqlaşdırmazdı, kasıblar idilər. Aristokrat adamlar gəlirdi Peyğəmbərə, yaxınlaşırdı bəzi imkanlar ki, onları at gələk yanına oturaq. Olar bir dənə çək yanından, biz sən oturaq da. Ayə gəldi. Vəsbir dəfsəkə məalləzinə yədi ona rəbbəxun belə qədati vəl əşi. Peyğəmbər, onlar var ha, gecə gündüz rabitə qururlar mənlə. Onlar atma. Onlardan möhkəm yapış. Baxmayaraq fəqirdə onlardan möhkəm yapış. Amma bu qrup ki var ha. Vələ tədu əynək ənhum turidu zinətəl həyatı dünya. Mərkəzləniblər dünyaya. Dünyadan başqa bir şeylər yoxdur. وَلَا تُطِيُوا مَنْ أَخْفَلْنَ قَلْبَهُ Və qafil də olar. İkinci xüsusiyyətləri budur. Ən zikrinə, bizi xatırlamaqdan, onların arxasıcan getmə. وَتَّبَعَ هَوَاهُ وَكَانَ أَمْرُهُ فُرُوتًا Onlar yolların səhv götürüblər istiqamət. Səhv istiqamətə gelirlər. Düz getmirlər, əksinə gelirlər. Onlar əks istiqamətə yönəlib onların qəlbi. Əks. Fikir verdin, iki dənə söz dedi, Allah dedi, qafildirlər. Bir, yalnız dünya fikirləşirlər. Bax, din bunu deyir, deyir, yalnız dünya fikirləşmə. Demir dünya fikirləşmə, deyir, yalnız onu fikirləşmə. Deyə bildim. Amma belə dünyanın da olsun, niyə olmasın, qardaş? Allah sənə daha da imkanını eləsin. Kim istəmir ki? İmkanını eləsin, körpə eləyəsən ahirət və. İmkanını eləsin, xərcəsən dinin üçün. Allah onu sənə nəsib eləsin. Amma bu qələbə niyə bu günə qalır? Əksinə hərəkət edir. Niyə bu günə qalır? Qaralır. Çirklənir. Niyə? Səbəb. Cavab. Baxın, qəlb birdən-bir o hala qalmaz. Qəlb zərbələr alır. Müxtəlif zərbələr alır. Ümumiyyətlə qəlb zərbələr alır həyatda. Məsələn, ya yaxın vitirirsən, görsən adam bir qəlbinə sanki bir zərbə deydi. O bir narahatçılıq. Yaxud bir məclisdə səni bir nəfər sözlü kəsir, ya elə sözlünün qabağında elə bir söz deyir, pərt edir, qəlbin sınır. Bu da bir zərbə, misal. Başqa bir zərbə. Bir nəfərə bir ömürdə yaxşılıq edirsən, o əksinə inir. Əksinə şükür. Sən ona inanırsan, o hələ şəkdə şübhədə qovrulur. Səndən bağlı. Sən onun üçün can qoymuşsan ortaya, o hələ. Zərbədir də sənə, sıxılırsan. Amma bu dediyim zərbələr içərisində bir dənə də əlavə zərbə deyim, deyirlər, bundan o tərəfəsi yoxdur. Məsumlar deyir. Bunlar dediklərim hamısı sadalılan bir qəlbi bir zərbədir. Ən mühüm zərbə nədir? İmam Sadiqin dili ilə deyim, so tərcümə edim, deyim. Ma min şeyin əfsəd lil qəlbi min xətiyə. Ən mühüm şiddətli zərbə günahdır. Qəlbi onun kimi zərbə deyməyib. Etdiyin günahlar. Qəlb elə vurur, dağıdır. İllərlə yığıb düzəltdiyin qəlb bir dənə oldu, o... Bir də əlindən düşdü, görsən, güzgü deyə düşdü əlindən, param parça oldu, getdi. Yaxşı, bir dəqiqə. Bir anlıq, belə deyə də, qəflət nə baş verdi? Heç nə, bədbəxt oldu insan. Müğayət olaq qəlbimizdə. Başqa disliyim, burada sübut olsun. La vəcə əvcə lil qulub minə zunub, ələləssalam. Günahdan böyük dərd yoxdur qəlb üçün.
İndi bizi bir dənə dinləndirək, bir dənə belə müsahibə alsa bizim ən böyük dərdin nədir? Müəyyən dərdlər sadalayaraq. Deməli ki, dərdimiz günahlarımız. Qəlbimizi pis vəziyyətə qoyub. Ən böyük dərd odur. O birilər bir tər düzüb qoşub gedərik. Bu böyük dərddir. Ağırlı dərddir. İmam Sadiq ə.səlam buyurur ki, İnnəl qəlb, elə ki qəlb, lə yuvaqə, əl xatı, ə, elə ki günahla üzləşdi, nə baş verir? Elə ki günah onu əhatəyə aldı, fə yusayyiru ə'lah əsfələhu, qəlbi əksinə çevirər. Qəlbin hər əksinə çevirər. Bir yaxşı demirdim sizə, düz getmir, yol əksinə gedir. Deyir, günah insanın qəlbini bax belə çevirər yolunu. Tohidi tərəfə getməkdən fırratdı qəlb o tərəfə. Əksinə gəlir. Gün bə gün uzaqlaşır. Amma an. Müğayət olun. Müğayət olun. İlk öncə özümə deyirəm. Özümə deyirəm. Ya Rəbbəl aləmə sən şahid ol özümə deyirəm. Hədis belədir. Buyurur ki, necə müğayət olaqım? Baxın deyirəm sizə. Fə izə əznəbə zəmb. Əgər bir nəfər günahı elədi, xərəcə fin nöqtəti nöqtətun səvuda. Qəlbi artıb bir dənə qara düşdü. Yaxşı, düşdü qara nöqtə. Yaxşı. Neyinə deyir? Fəin tabə. Tövbə elə nə silirsən? Qəşən silindi. Sən tövbə eləmədən nə baş verir? Elə bir güzgüdü də qara düşdü. Qaldı orda. Bu tərəfə düşdü. Qaldı orda. Çoxaldı. Güzgünü göstərəcəksən istədiyi, görməyəcəksən ki sən. Nə Allahın cəmalını görərsən, nə Allahın cəlalını görərsən, görmərsən ki. Bir də qara nöqtələrin çoxalmasının bir dənə xüsusiyyətini deyim sizə. Qorxunu çıxardır qəlbindən asıl-asıl. Qarası qaldı ləkəsi, günah eləməyə cürətlənəcəksən. Ona görə deyiblər tez elə ki, ləkələr silinsin. Bir, ikinci də ki, qorxu qəlbindən hər günah bir müəyyən qədər qorxunu çıxardır qəlbindən sənin. Qorxu da tam çıxdı, insan günahı rahat edir. Deyir, sil də bunu saxlama. Saxlamırsan kişi, məşədə gedəndə tövbə edəcəm. Məşədə ye. Allah nəsib eləsin, məşədə də get, kim istəmir ki? Həcdə, həcdə də. 50 yaşımda, 50-yə qədər qəlb qapqarı olar qalar ki. Tövbə belə də sən. Yox, bir dənə qayda var. Görsən, bəzilərində olur ya, qardaşlar. Deyir, mən hamısını birdən tövbə edəcəm. Qoş, bir ikisini elə də elə. İndi Ramazanda bir ikisini tövbə elə. Həm də olsun Allah, şərabı dayandırmısan, bəzilərinə deyib, dayandırıb. Doktorda bunu ilə. Yox, namaza da başlayanda bir dəfə atacam onu. Niyə elə? Niyə onu at da? Bu Ramazan ayında onu at da. Nə olar ki? Evində, ailəndə xanımın həyat yoldaşın namaz qılır, övladın namaz qılır. Görəndə sənə narahat olurlar, ailən narahat olur. Dəyərmi ona? Halal o qədər var ki. Bəhrələndə halaldan. Dəyərmi övladımın qəlbi sınsın, ailəmin qəlbi səndən sınsın? Deyməz ki. Tövbə elə. Sil nöqtələri. İmam gör nə deyir ha davamında? Deyir, və in təmada fizzunub. Elə ki, mütəmadı günahlar elədün. Hətta yuqəddil bəyaz. Bəyaz ağdır. Ərəblər ağa deyirlər. O ağ qəlbin üstünü örtəcək günahlar. Bax, fikir ver nə deyir? Örtəcək. Örtəcək. Ləm yərci sahibuhu ilə xeyrin əbədə. Bax, qorxulu söz bu sözdür. Elə ki, tam örtdü. Xeyr əmələ heç vaxt qayda bilməyəcəksən. Bitti. Xeyrə qayda bilməyəcəksən sən. Elə bilmək nə əlündədir. Bir də qayıtmarsan sən. Da onun ilə da bağlandı, qəlbindən zarafat eləmə. Bunu deyəndən sonra məsum dedi, Quranına bir dənə ayə gətirdi. Kəllə, bəl rənə alə qulubihim. Bəzilərinin qəlbin rin çöküb. Rin, baxdım, çirkə deyirlər. Amma o çirkə deyirlər ki, zərif bir şeyin üstünə düşür. Hər çirkə demirlər. Məsələn, ərəblər dənəs, o da çirkdir. Rin, o da çirkdir. Rin, o çirkə deyirlər ki, çox zərif, belə deyək də, şəffaf bir şeyin üstünə düşsə, çirk. Ona deyərlər ərəblər, rin. Allah deyib, bəlrana alə qulubim. Yəni, qəlbiniz çox şəffafdır, zərifdir, lətifdir. Örtməyin onun üstünə ilə, günahla. Lətif qəlb vermişəm Allah istəyirsiniz sizə. Lətif, gözəl, gözəl bir qəlb. Müğayət ol. Müğayət ol, əlindən çıxmasın.
Get-gedə o qəlb əlindən çıxar. Hədisdə var ki, Əl-Əl-Əsəlam nəhcülü bəlağada deyir, ya bu nəy, balam, ay əziz balam, bəl atacan, innə minəl bəlai əl-faqə. Bəlalardan biri faqədir. Yəni, mal, belə deyək də, pul imtihanı. Birdən bir adam pulunu ola əlindən çıxar. Bu bir böyük imtihandır, çətin imtihandır. Hər şeyin əlindən çıxar. İmkansızlaşarsan, sərvətdə olan. Bu bala, bala, bu bəladır, deyib, demirəm, bəladır. İmam Əl-Əs-Salam deyir. Ondan sonra gör nə deyir, əşəddü min zalik, amma bundan pis-pisə nədir, balam? Deyir, nədir? Mərazul bədən, xəstəlik. Milyonun var, amma xəstəsən. Neyinirəm o? Hə? Nə yiyə bilirsən, nə gəzə bilirsən? Ondan pis bıd. Heç nə? Dedi, bala, bundan da pisi var, abil. Dedi, nədə atacaq? Nədir? Mən deyirəm, abil. Dedi, əşəddü min zalik, mərazul qəlb. Bu, xəstəlikdən də pis ruhun xəstəliyidir. Qəlbin xəstəliyidir. Mərazul qəlb, mərəz xəstəliyə deyirlər. Hədisi dəqiq tərcümə edim sizə. Qəlbin xəstələnsə, bu hər şeydən pisdir, bala. Adam var, qəlbi xəstədir. O qədər narahat deyil. O mat ziyan edib, bütün gün narahatdır. O hara, bu hara. Qəlbin xəstədir. Fi qulubihim mərəz, Quran deyir. Bəzi insanların qəlbi nədir? Xəstələnib. Fəzaudəhumullah mərəzə. Allah xəstəliyi üzə artırsın. Yəni, düzəlmirdi, ona görə deyir. Allaha qurban olma, axıran səhətli çatıba. Necə, islah olmaq istəmirsiniz siz? Adı bəsdir də. Doktor da. Nə vaxt bəs, nə vaxt. Bax, bu söz budur. Nə vaxt. Deyərsən ki, niyə qəliz danışırsan bizlə? Biz indi haradan bilək qəlbimiz xəstədir, yoxsa xəstələnməyib. Nişanələri var. Nişanələrin sizə ayin hədisdən deyirəm sizə. Bir neçə dənə nişanə deyirəm sizə. Nişanəsi bizdə varsa, biz xəstəyik. Bir, Quran-ı Kərimdən ayə. Xəstə qəlbli insanların bir dənə xüsusiyyəti var. Haq, haq, xeyirlərini olsa qəbul edirlər, bir az ziyanlarını olsa atarlar. Görmüşsün belə adamlar. Sənə qulaq asır. Öz eşitdiyini eşitmək istəyir. Özünün xeyrini olanı eşitməsə sənə qulaq asmaz. Ya sözün üstündən xətt çəkər. Nə xeyrinədir bu maddə həyatında? Xeyrinədir, onu qəbullanar. Ziyanlı olsa bu mənada qəbullanmaz. Bu xəstə insanların qəlbidir. Quranda deyir, İn yəkun ləhumul həqq. Elə ki, haqq onların leyhin oldu, yətu leyhi muzinin. Elə gələrlər, qəbul edirik biz haqqı. Sən haqqı qəbul edəmirsən. Sənin xeyrivədir. Sən xeyrivi qəbul edirsən. Yalanan demə. Çox bir dənə fikir ver, bir dənə danlamaq olur, yox. Bir dənə, məsələn, istədiyin əksinə get. Görsən, məsələn, bir adam o qədər qaldırır, sənə çox istəyirir, sən dəhşət, sən də bir dənə o istədiyini eləmirsən, 9-dan atır bunu aşağıya. Yəni, baxış baxamına, hə, sən, yaxı, mən deyən deyil bu. Tanımamışam bunu. Nə oldu, qardaş, bir dənə ilə? Sən özü tanımamısan heç. Yəni, özü qayıt. Sən elə bilir, sən özünü tanımamısan, xəstələnmirsən sən. Müayinə elədin özü, müalicə elə özü. Haqq. Xeyrinə oldu, haqqı sevən olur. Əleyhinə oldu, ət getsin. Deyir, xəstə insanların nişanəsidir. Allah buyurur, deyib, bu insanlar ki, haqq xeyirlərinə olanda qaçırlar qabağına, ən fi qulubihim mərəz, qəlbiz xəstə düşsün bəyən. Ona görə bugünə qalmışsınız, ziyanınız olanda mı inəmirsiniz, qəbullanmırsınız. Əslində, haqq heç vaxt ziyan olmaz, ha? Amma bu... Rahatlığımızı alar, aramlığımızı alar, pulumuzu alar. Bu mənada ziyan. Heç bu da ziyan deyil. Mən dərinləşdirmirəm mövzunu. Hər halda. Anladıq da hamız. İzləyicilər anladıq. Baxaq görə eləyik, yoxsa elə deyilik. İkinci xəstə qəlbin xüsusiyyəti. Quran-ı Kərimdə ayədir. Elə ki, deyir bir xanım nazla, işvə ilə danışar. Fəyətməu ləzi fi qəlbihi mərəz. Naməhrəm o səsi eşidən kimi qəlbi xəstə olduğuna görə bütün o səs ömrünü məşğul edir. Hələ onu fikirləşir, üzr istəyirəm, daha bir ifadələrə görə. Əgər bir naməhrəm bir səsi ilə
bütün günün gedibsə, deməli qəlbin xəstədir. Ayələrə baxın, nə qədər qəşəngdir. Həm müayinə edir, həm diaqnozu dəqiq qoyur. Həm şəfasını deyir. Mən indi şəfasını danışaram, necə sağaltmaq olar özbə. Ona görə şifaun limafi sudurdur bu ayələr. Şəfadır bu ayələr. Bu xanıma da aiddir, bu tərəfə də aiddir. Ya. Nə kişiyə təkcə aiddir, bu tərəfə də aiddir, o tərəfə də. Bu misaldır. Sən özbü nə qədər ruhun zəifdir, sən elə itirmirsən özbü, qoruya bilmirsən özbü, saxlaya bilmirsən özbü günahdan. Ya, olmaz ki, belə mövzum olsaydı çox danışardım hər halda. İkinci xəstə qəlbin nişanəsi bu idi. Üçüncü xəstə qəlbin nişanəsi, əqidə zəifliyi. Allah söz verib yaxşılığın cavabı nə olar? Yaxşılıq olar. Bu nə qidəsi zəifdir. Biraz çətinliyə düşən kimi bu qədər yaxşılıq eləmişəm. Bu deyirdilər yaxşılıq, yaxşılıqdan qayıdacaq. Nə oldu bəs? Əqidəsi zəifdir. Allah deyib, mənim yolumda ol, sənə tənha qoymayacağım. Biraz gedir, gedir, gedir. Ən axır həddə, bəlkə də üç addım qalmış. Çatsaydı, orada Allah kömək eləyəcəkdi, orada dayandı. Yox, heç, deyidilər, Allah kömək eləyəcək. Niyə kömək eləmirik? Əqidəsi zəifdir. Ayəsini deyəcəm. Allah deyib, dua ilə cavab verəcəm. Yox, mən dua eləyən deyiləm, boş söhbətdir. Əqidəsi zəifdir. Allah vədə verib əməl eləyər. İnanmır, şəkdədir. Əhzab müharibəsində elə ki, qarşı tərəf yığışdı bir yerə. Çoxaldılar düşmən tərəf. Bu tərəfdən də Peyğəmbər müsəlmanlara demişdi, qalib bizik, narahat olmayın. Müsəlmanlar baxdılar, görə ilahi, düşmən çoxdur. Hamı əl-ələ verib, ayə nazil oldu. Onların dediyini çıxartdı üzə. Vəlləzinə fi qulubihim mərəz, qəlbi xəst olanlar dedilər, ma vəədən Allah, rəsuluq. İlla qurura, Allahla Peyğəmbəri bizi aldatdı. Demişdi, biz qalib olacaq, biz bunlara qalib olarıq. Düşdülər şək. Diqqət edəniriz. Allah bizi sınayır. Köməyi gecikdirir. Görmək istəyir ki, biz neyinəcək? Ay, köməyi gecikənlər, məyus olmayın. Sınayırlar bizi. Bəlkə də bir addımlığındasan xəbərin yoxdur. O sözü demə. Eləmədi kömək. Keçirmə zeyhnindən. Sınma qəlbində bu mənada. Məyus olma. Bir addımlığından dönüb gedərsən. Bir addım qalmışdın. Adam yanıb tökülər. Niyə bu qədər müstəcəl? Allah vuz bəyəm, qüdrəti yoxdur. Hə? İnnəllaha ilə kulli şeyin qadir. Hər şey qadir o deyil. Bir dənə imkanlıya güvəndiyin qədər Allaha güvənmirsən. Niyə? Niyə Allahla beləyik biz? Az əlimizdən tutub, niyə güvənmirik? Niyə sığınmırıq? Qəlbimiz xəstədir ona görə.